sinenizin üstüne yükselen aptaş dolusu. Kaldı sizden hatireler yaptaş dolusu. Analarımın gözleri kalıptı yaş dolusu. Gözyaşımız dönüm olupdu leysan şehidim. Can şehidim, can şehidim. Sizinle fehridir Azerbaycan şehidim. Can şehidim, can şehidim. Yerde kalmaz kalmayacak bu kan şehidim. Can şehidim, can şehidim. Yeni de şaşırmızı çeken Ercan Mermi'ye özür dilerim. Onunla geldiğim için Ercan Mermi'ye iki defa kendine bu şaşırmızı çekmişti. Şimdi ise şahidimizin ailesini istediği şekilde çekip, şimdi ise şahidimizin şaşırmını anasını teklif etmek istiyorum. Allah rahmet eylesin. Kaptan Çamış Şirinov aileli idi, Şuşalı Yadıcar kaldı. 29 sentyabr 2020 tarihinde şehadete kavuştu ve en ali zirveye uzaldı. Şehri sırası herkese nasip olur, ona göre de herkese bu çetende olur. Kaptan Çamış Şirinov hakkında isteyelim ki herkes bilsin diye. Ay, şehadimizin anası bakmışsın. Şu anda hakkında çok şeyler diyebilirim. Çamil öyle bir cesaretli, öyle bir yiğit, pehlivan oğlan idi ki, öyle bir düzdür. Bizi için çok çekildi o gibi. O da yine de fəxridirəm ki, her yolunda qanunları keçdi. Allah bütün şəhərdən qanun edilsin. Kaptan Çamil Şirinov sözün əsr mənasında ermənilərin qorxu yuxusuydu. Mən bütün şəhərdəmiz haqqında məlumat araşdırıram. Elə dedik, Kaptan Çamil Şirinov haqqında bir çox məlumatı araşdırmışam və onda mən bildim ki, Kaptan Çamil Şirinov sözün əsr mənasında ermənilərin qorxu yuxusuymuş. İndi isə Çamil haqqında atasına söz demək istəyirəm. Mən nə deyə bilərəm ki, mənim oğlum Azərbaycan torpağının azadlığı uğrunda vətənə görə canından, qanından keçdi. Yenə bizim belimizi qırsa da başımızı uca elədi. Allah rəhmət eləsin bütün şəhidlərimiz, vətən sağ olsun. İndi də ancaq bizə təsəlli odur ki, vətən sağ olsun. Allahdan şəhidimizin ailəsinə səbir diləyirəm. Bizə də təsəlli şəhid anası qədər də dərd çəkə bilməsək də, amma biz də 3000 şəhidin dərdini çəkirik. Allah bütün şəhidlərimizə rəhm edir. Bütün şəhidlərimiz ruh qayısına baş verir. Can şəhidim, can şəhidim. Sizinlə fəxr edir Azərbaycan şəhidim.